Ukrayna silahlı qüvvələrinin Xarkov vilayətinin işğaldan azad edilən Kupyansk şəhərinə daxil olmasının görüntüləri yayılıb. Qeyd edək ki, Ukrayna ordusunun Xarkov istiqamətində əks hücumu nəticəsində 30-dan çox yaşayış məntəqəsi işğaldan azad edilib. Telegram kanallarında yayılan həmin görüntüləri təqdim edirik. Так, где мы? Место Копан, заходим, блядь. Просто на висковой технике. Группа горцев пеши не зашла. Куда? Мы горцев пеши зашли, куда? Ну, Фома, скажи, что ты будешь. На Украине. Малыш, ули, ули, скажи. Руки, руки, я помню. Как меня слышно, привет.